Salam, hörmətli televiziya tamaşaçıları, hər vaxtınız xeyir olsun. Efirdə DTV Aktualdır. Bugünkü efirimizin qonağı siyasi şərhçi Amid müəllim Əliyevdir. Amid müəllim, xoş gördük sizi. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Sağ olun. Dünya televiziyasına xoş gəlmişsiniz. Minnətdaram. İcazənizlə söhbətimizə başlayaq. Avropa Şurası Parlament Assambleyası artıq bir ildən sonra öz işinə başladı. Deyərdim ki, öncə bu işlər onlayn vasitəsilə idi, ancaq indi isə fiziki iştirakə icazə verilib. Qış sesiyası başlayıb. Və Ermənistanın nümayəndə heyətinin təklifləri də uğursuzluqla nəticələnib. Eyni zamanda qeyd etmək istərdim ki, hərbi əsir, muzlu döyüşçülərlə də bağlı onların iradları rədd olunub. Bax, istərdim bir şərhçi kimi, siyasi şərhçi kimi bununla bağlı sizin fikirlərinizi bilim. Buyurun. İlk öncə onu qeyd etmək lazımdır ki, sizin də bildiyiniz kimi Avropa Şurası qitədə, Avropada və ona üzv olan dövlərdə əsasən insan hüquqlarının qorunması, demokratik prinsiplərin həyata keçirilməsi istiqamətdə və bu prinsipləri dəstəkləyən, onları qoruyub saxlayan mötəbər bir təşkilatdır. Və siz çox düzgün qeyd elədiniz, hər il olduğu kimi yanvar ayında Avropa Şurasının qış yarım sessiyası başlayır və bu sessiyada Avropa Şurası bir sıra komitələri öz hesabatlarını dərc edirlər və bu ildə həmin ənənə davam edildi. Yanvar ayının 25-də Avropa Şurası Parlament Assambleyasının Monitoring Komitəsinin hesabatı dərc olundu və bu AŞPA Monitoring Prosedurunun 2020-ci il üzrə tərəqqi hesabatı adı kimi qətnamə ilə də qəbul edildi və təbii ki, Azərbaycan bu qətnamənin qəbul edilməsində çox maraqlı idi, çünki bilirsiniz ki, 2020-ci ildə Dağlı Qarabağ münaqişəsi həll olundu və Azərbaycan bu münaqişədə qələbə qazandı, Ermənistan isə məğlub oldu. Bu kontekstdən biz əgər mövzuya baxsaq, onda Avropa Şurasının Azərbaycana göstərdiyi münasibətin bizim üçün maraqlı olacağını biz qabaqcadan proqnozlaşdıra bilərdik. Və gözlənildiyi kimi həmin hesabatın 5-ci və 11-ci maddələrində monitorin proseduruna cəlb olunan və prosedurdan sonra üzv dövlətlər, xüsusilə də Azərbaycan və Ermənistanda keçən il ərzində baş verən siyasi ictimai hadisələr qiymətləndirildi. Belə ki, 5-ci maddədə, qətnamənin 5-ci maddəsində açıq aydın göstərilirdi ki, Avropa Şurasının Monitoring Prosedur Komitəsi Qarabağ münaqişəsinin başlandığı gündən izləmiş, tərəflər arasında baş verən bu mübarizənin sülh yolu ilə həll edilməsini, həm məruzəçi dövlətlərinin deputatlarından ibarət nümayəndə heyətləri arasında müvafiq debatların başlanmasını dəstəklədiyini bildirmişdi. Eləcə də bəyanatın 11-ci maddəsində Azərbaycan və Ermənistan arasında baş verən bu proseslərin tənzimlənməsində Avropa Şurası əlindən gələn işləri gördüyünü bir daha təsdiq edib bildirmişdi. Hesabatın gedişində erməni tərəfi hesabatın mətnində hər hansı bir müəyyən bəndlərin əlavə edilməsinə çalışmışdı, lakin onların bu cəhdləri uğursuzluqla nəticələnmişdi. Belə ki, Ermənistan tərəfinin irəli sürdüyü iddiaya əsasən Avropa Beynəlxalq İnsan Hüquqları və Azərbaycanın sanki əsir götürdüyü erməni hərbiçilərin və mülki vətəndaşların qəsdən gecikdirilməsi mövzusu adında bir bənd ora daxil edilməli idi. Lakin Azərbaycanın Avropa Şurasında fəaliyyət göstərən nümayəndə heyətinin həyata keçirdiyi fəaliyyət nəticəsində və birbaşa Avropa Şurasının Parlament Assambleyasının prezidentinə imzaladığı məktubla Azərbaycanda baş verən prosesləri bir daha onların diqqətinə çatdırılmış və belə bir bəndin ora salınması həqiqətə uyğun və məntiqə sığmadığını bildirmişlər. Nəticədə də ermənilərin bu təklifi həmin bəyanatda yer almamışdır. Amid müəllim, Ermənistan həm sülh danışıqları aparır, yəni Moskvada sülh danışıqları aparır, eyni zamanda öz ənənəsinə sadiq qalaraq düşmənçilik edir. Onların atdığı bu addımlar nə deyir? Bu, daxili auditoriya üçündür, yoxsa nöqtələr var burada? Bilirsiniz, bu məsələni belə qiymətləndirmək olar ki, bəli, Ermənistan tərəfi artıq siyasi səhnədə, eləcə diplomatiya və xarici siyasət sahəsində uduzunu artıq çoxdan başa düşüb. Əgər yadınızdadırsa, biz keçən il Ermənistan prezidentinin 4-cü Respublikaya doğru çağırışlar etməsi haqqında böyük bir məqaləsinin dərc edildiyini gördük və orada Ermənistan prezidenti açıq aşkar bildirirdi ki, biz Azərbaycana uduzmuşuq. Artıq Azərbaycanı heç bir şeylə təzyiq edə bilmərik. Yanvar ayının 11-də Moskva şəhərində keçən üç tərəfli görüşdə də Paşinyanın irəli sürdüyü təkliflərin heç birisi yekun iclasda, yekun bəyanatda öz əksini tapmadı. Və hətta mən sizə deyim, bu Avropa Şurasında onların bəyanatların keçməməsi hələ ilkin variant idi. Onlar 27 yanvar tarixində də Nazirlər Komitəsinin iclasında onların nümayəndə heyəti belə bir çıxışla təklif irəli sürmüşdü ki, sanki Azərbaycan tərəfindən IŞİD və digər terror qruplaşmaların nümayəndə müharibə dövründə iştirak etmişlər. Ancaq həmin zaman onların suallarını cavablandıran Almaniyanın xarici işlər naziri
bu barədə Avropa Şurasına hər hansı bir tutarlı sənədin verilmədiyindən bu maddənin qəbul edilməsini məntiqsiz olduğunu bildirmişdi. Bu, erməni tərəfinin Avropa Şurasında artıq ikinci məğlubiyyəti idi. Ermənilərin həm sülh, həm müharibə aparması onların xislətindən ibarətdir. Yadınıza düşürsə, bu yaxınlarda ölkə başçısı cənab İlham Əliyevin Şuşa şəhərinin səfərindən sonra Ermənistanın xarici işlər naziri Ara Ayvazyan sanki bu səfərə etiraz əlaməti olaraq bildirmişdi ki, Şuşa Ermənistan şəhəridir, heç kəs bunu Azərbaycan şəhəri kimi qəbul edə bilməz. Təbii ki, bu cəfəng bir bəyanat idi. Bu, bəli, və bu gedən prosesləri biz müşahidə edib görə bilirik ki, Ermənistan tərəfinin həyata keçirmək istədiyi xarici siyasətdə və diplomatiyadakı uğursuzluqları daxili auditoriyanı sakitləşdirməyə sanki yönəlmişdir. Çünki bilirsiniz ki, son dövrlər müharibədən sonra Ermənistanda siyasi təlatumlar, böhranlar daha da dərinləşməyə doğru getmək istiqamətindədir. Nə vaxta qədər bu daxili auditoriyanı sakitləşdirəcəklər? Bilirsiniz, Nikol Paşinyan müharibədən sonra baş verən, Ermənistanda baş verən bu siyasi təlatumlarla bağlı xalqdan və həmin dövrdə müxalifətdən belə bir İyun ayına qədər, sanki 2021-ci ilin 6 ay ərzində buna vaxt verilsin və ölkəni bu vəziyyətdən çıxartmağa çalışsın. Ancaq biz görürük ki, hər gün və müxtəlif dövrlərdə Ermənistanda siyasi hakimiyyətə qarşı çıxışlar davam edir, istefalarla bu müşahidə olundu. Hətta müxalifət 17 partiyadan ibarət Ermənistan müxalifət partiyaları birləşdirərək vətənin xilas olması haqqında bir hərəkat da yaratdılar və vahid bir namizəd kimi keçmiş Ermənistan baş naziri Vazgen Manukuyanın simasında vahid bir namizəd də irəli sürdülər ki, Nikol Paşinyan hakimiyyətdən getdiyi dövr ərzində və növbəti seçkilərə qədər müvəqqəti hökuməti bu adam idarə edəcəkdi. Ancaq biz bugün görürük ki, Ermənistanda siyasi hakimiyyətdə Nikol Paşinyandır, o hakimiyyəti vermək fikri, əldən vermək fikrində də deyil. Belə olan halda bu dərinləşmənin, bu təlatümlərin hələ davam edəcəyini biz müşahidə edəcəyik. Amma hakimiyyətə gəlmək istəyənlərin də sayı çox alır gün-gündən. Belə ki, Ermənistanın sabiq ikinci prezidenti Robert Koçaryan müsahibə verdi və müsahibəsində də açıq-aşkar göstərdi ki, o hakimiyyətə qayıtmaq istəyir. Hətta o müsahibəsində belə bir fikir söyləyib ki, bugün Ermənistan ağlar və qaralara, kasıblar və varlılara, rus pərəstlərə və ruslara qarşı çıxanlara bölünür. Hakimiyyətə, dövlətə heç kim inanmır. Hətta müttəfiqlərlə, dost ölkələrlə bizim münasibətlərimiz pozulub. O, öz ölkəsi haqqında bax, bu cür fikirlər söylədi. Belə analiz etdi. Robert Koçaryan həm müsahibəsində bir neçə məqamlar xüsusilə diqqəti çəkən məqamlardandır. Birincisi, Robert Koçaryan həmin müsahibəsində Rusiya olan münasibətlərə toxunur. Əsas məsələ ondan ibarətdir ki, Koçaryan qeyd edir ki, Ermənistan Rusiyanın strateji bir tərəfdarı idisə, regionda strateji bir tərəfdarı idisə, bugün artıq Ermənistan elə bir vəziyyətə düşüb ki, artıq Rusiyanın protektoratına çevrilib. Artıq bölgədə istənilən bir dövlət Ermənistanın bu siyasi vəziyyətindən istifadə edib, onu işğal edə bilər. İkinci mühüm... Çünki vəziyyəti çox acınacaqlıdır. Bəli, olduqca acınacaqlıdır. Hətta Koçaryan özü də bunu qeyd edir ki, bəli, bugün Ermənistan dövləti və Ermənistan cəmiyyəti çox acınacaqlı bir vəziyyətə düşüb. Çünki cəmiyyət özü siyasi baxışlarına görə bir neçə cəhpəyə bölünür. Amid müəllim, mən üzr istəyirəm. O nəinki 44 günlük müharibədən sonra Ermənistanın düşdüyü vəziyyəti, belə deyək ki, vəziyyət haqqında danışıb. O eyni zamanda fikir söyləyib ki, bu 44 günlük müharibədən sonrakı deyil. Bu 3 il 3 ildir ki, artıq Ermənistan bu vəziyyətdədir. O, bu barədə də danışıb. Bəli, o əsasən nəzərdə tutur ki, 2018-ci ildə Paşinyan hakimiyyətə gələndən sonra həm müxalifətə, həm iqtidara, həm də Ermənistan xalqına verdiyi vədləri yerinə yetirmədi. Görünür ki, bu 3 il ərzində Paşinyan yalan vədlər üzərində öz siyasi hakimiyyətini qurub möhkəmlətmək istədi ki, onun da sütunları əsasən yalanlardan ibarət oldu. Koçaryan da məhz bu məqamlara toxunurdu və hətta bildirir ki, Sünik bölgəsi, yəni Qafan bölgəsinin bu gün Azərbaycan tərəfindən tutulmamasının ən böyük səbəbi orada Rus ordusunun, Rus silahlı qüvvələrinin xidmət aparmasıdır. Hətta təklif edib ki, orada ikinci bir Rus hərbi bazası da yaradılmalıdır ki, bu onun qarantına çevrilsin. O, hətta belə bir ritorika ilə müraciət elə qeyd edir ki, əgər əvvəllər biz həmin sərhədlərdə və ümumiyyətlə o zonada Rus hərbi əskərlərinin çəkmələrini görürüksə, artıq biz bugün o çəkmələri təmizləyirik. Artıq yəni bu Ermənistanın keçmiş prezidenti Robert Koçaryan səviyyəsində bildirilir ki, bəli, Ermənistanda vəziyyət olduqca acınacaqlıdır. Onun
dediyindən Ermənistan ordusu bu döyüşlərdə 3 milyard dollara yaxın itki ilə üzləşib. Yenidən bu... Hətta bu onun fikridir, amma ondan da çoxdur. Bəli, məbləğ ondan da çoxdur və onun dediyinə görə bu ordunu yenidən dirçəltmək istənilən səviyyəyə gətirmək. Və qeyd edib ki, üzr istəyirəm, 7 mindən artıq onların həlak olanları var, ölənləri var və 15 mində yaralı olan şəxsləri var. Təbii ki, yenə də söyləyirik, bu onun fikridir, amma ondan çoxdur. Ya, bəli, əlbəttə siz qeyd etdiyiniz kimi, qeyd olunan rəqəmlər ondan da çoxdur və belə bir şəraitdə ordunu dirçəldilməsinə ən azı 15 il bir vaxt lazım olacaq. Kaçaryan müsahibəsində çox mühüm məqamlardan biri də ondan ibarət idi ki, onun yenidən siyasi hakimiyyətə qayıtması üzrün də orada bir çağırışlar da var. Əgər əvvəlki tarixə biz baxsaq, müharibədən sonraki biz qeyd elədik bayaq ki, 17 siyasi partiya birləşdi və vahid bir blok yaratdılar. Keçmiş Ermənistan başnazirində bu vahid bir lider kimi göstərdilər. Ancaq bugün Robert Kaçaryan qeyd edir ki, növbədə seçkilər keçirildiyi tərəfdə mən öz komandamla iştirak edirəm və bu seçkilərdə qalib gələcəm. Artıq o birbaşa Nikol Paşinyana işarə edir ki, mən seçkilərdə iştirak etmək istəyirəm. Və belə görsənir ki, Ermənistan cəmiyyəti, Ermənistan erməni xalqı növbəti seçkilər zamanı çox böyük bir seçim qarşısında qalacaq. Bir tərəfdən Ermənistan keçmiş başnaziri Vazgen Manukyan, digər tərəfdən isə Ermənistan keçmiş prezidenti Robert Kaçaryan. Bu arada seçim-seçmək Ermənistan erməni xalqının taleyinə düşüb çox güman ki. Paşinyanın sabiqlərin cəzalandırılması istiqamətində aparılan bu işi də tənqid edib. Köçəryan, bax, istərdim bu barədə danışaq. Köçəryan müsahibəsində orada qeyd edir ki, bəli, Paşinyan tərəfindən sabiqlərin tutulması, həbs edilməsi, vəzifələrin dəyişdirilməsi və erməni xalqının gözündə onların aşağılanması əslində düzgün addım deyil. Çünki biz bununla Ermənistan cəmiyyətində dərin bir böhrana yol açırıq. Əgər belə tutulmalara ehtiyac varsa, onda 2018-ci ildən üzü bəri Paşinyan hakimiyyətə gələndən sonra hakimiyyətə gətirilən şəxsləri tutmaq, həbs eləmək, vəzifədən uzaqlaşdırmaq lazımdır ki, məhz onların həyata keçirdiyi bu yaratma siyasət nəticəsində keçən il Ermənistan Azərbaycana məğlub oldu. O, hətta orada bir gözəl bir məqama toxunur ki, bu illər ərzində ki, biz Qarabağı öz əsarətimizdə saxlamışdıq, işğal etmişdik, 7 rayon və digər ərazilər bizim əlimizdə idi. Biz Azərbaycana bütün siyasi danışıqlarda bundan təzyiq kimi istifadə edə bilirdik. Ancaq bugün bizim əlimizdə heç bir təzyiq imkanı yoxdur. Artıq rəsmi Bakı öz sözünü döyüş meydanında deyib, güc vasitəsilə öz istədiklərinə nail olub. Bizim isə bundan sonra Azərbaycan diktə etdiyi şərtlər daxilində müəyyən proseslərdə iştirak etməkdən başqa bir yolumuz yoxdur. Köçəryan belə bir fikir söyləyib ki, 44 günlük müharibədən sonra Ermənistan ən azı 3 milyard dollar itirib, 7 min əskərini itirib, 15 min yaralısı var. Və belə bir fikir söyləyib ki, baharda da etiraz, protest mitingləri gözlənilir. Necə düşünürsünüz? Onlar bu addım atacaqlar yoxsa yox? Bilirsiniz, bu məsələlərə biraz başqa bir bucaqdan baxmaq lazımdır. Bəli, Ermənistanın döyüşlərdə itkiləri çoxdur. Biz bilirik ki, hərbi qənimət götürülən və məhv edilən ordu texnikasının qiyməti 4 milyarddan çoxdur, 4 milyard dollardan çoxdur. Ermənistanın döyüş meydanında itirdiyi hərbi qulluqçuların sayı haqqında biz məlumat da bilirik ki, nə qədərdir, hardasa bir 8 minə yaxındır və belə olan bir şəraitdə təbii ki, Paşinyandan və onun həyata keçirdiyi siyasətdən narazı olan Kaçaryan dediyi kimi, hardasa bir 300 mindən çox bir erməni kütləsi formalaşıb ki, hər an siyasi hakimiyyəti həyata keçirməyə çalışırlar. Hətta Kaçaryanın gecə vaxtı verdiyi o müsahibədən sonra sabahsı gün Yerevanın bütün küçələrində insanlar cəhd elədilər ki, dövlət idarələrini tutsunlar, hakimiyyət idarələrini tutsunlar, ancaq buna nail ola bilmədilər. Görünür ki, artıq xalq buna hazırlaşır və Kaçaryan da bu siyasi prosesə qoşulduğu anda, inanmıram ki, bu inqilab yolu da, hər hansısa bir demokratik yola da buna ümid eləmək olmaz. Yəqin ki, görünür, ya Paşinyan hakimiyyətdən getməli olacaq, verdiyi vədləri yerinə yetirmədikdə halda, belə olmadığı halda müxalifət və yaxud da Kaçaryan hakimiyyəti ələ almaq məcburiyyətində olacaqdır. Sizə elə gəlmirmi ki, Köçəryan belə bir vəziyyətdən sui-istifadə edir hakimiyyətə qayıtmaq üçün? Əslində, biz nəzərə alsaq ki, Kaçaryan da Yəni, onlarda əgər hər şey normal olsaydı, necə düşünürsünüz, Köçəryan hakimiyyətə qayıda bilərdi, yoxsa yox? Yoxsa o, bu vəziyyətdən sui-istifadə edir? Daha çox vəziyyətdən sui-istifadə etməyə oxşuyur. Həm də ki, bunu artıq belə deyək, Ermənistanda yaranmış siyasi vəziyyət, tarix özü də tələb edir ki, artıq Paşinyan, çünki artıq Paşinyan müharibəni ucuzub,
verilən vədlər yerinə yetirilməyib, itkilər göz qabağındadır. Bundan sonra siyasi hakimiyyəti davam etdirmək və xalq qarşısında hansısa bir müsbət tədbirlər görmək biraz çətin görünür. Belə olan şəraitdə bəli, Paşinyan rəqibləri bu vəziyyətdən istifadə edə bilərlər. Necə ki, Kaçaryan da bunu açıq şəkildə öz müsahibəsində bildirib ki, mən seçkilərdə iştirak edəcəm və çox güman ki, öz komandamdan da qələbə qazanacağım. Bu Paşinyana artıq bir siqnaldır, rəsmi. Digər tərəfdən də müxalifət cəbhəsi var. 17 partiyadan ibarət olan müxalifət cəbhəsi var. Düzdür, onların sayı indi 15-ə enib. Onlar da hazırlaşır və biz hər gündə müşahidə edirik ki, Ermənistan mətbuatında izləyirik ki, artıq xalq davamlı olaraq bu nümayişlərə, bu etirazlara başlayıb. Avtomobil yürüyüşləri keçirilir, dövlət idarələri tutulmağa cəhd olunur, kütləvi etirazlar və etinasızlıq baş verir hökumətə qarşı. Bu yaxınlarda siz özünüz də gördünüz ki, Nikol Paşinyan oradakı döyüşlərdə həlak olmuş şəxslərin qəbirlərini ziyarət edərkən, hətta müxbirlər o mühafizətlərin arasından keçib ona sual verdilər ki, doğrudan mı Şuşa Azərbaycan şəhəridir? O da qəribə cavab verdi ki, mən harada bunu demişəm, bunu yazılı mənə təsdiq edərsiniz, mən sizə cavabınızı verirəm. Bunlar artıq öz dediklərinə özləri də etiraz edirlər. Yazılır ki, parlamentə çıxış zamanı Paşinyan qeyd elədi ki, Şuşa heç zaman erməni şəhəri olmayıb. Oranın əhalisinin 95%-i azərbaycanlılardan ibarətdir. İndi biz hansı haqla Şuşaya iddia edə bilərik? Belə olan vəziyyətdə bəli, görünür ki, yaxın vaxtlarda, yəqin ki, növbəti yazda bu məsələlər daha da pik həddə çatacaqdır. Robert Köçəryan sülh məramlılar haqqında, Rusiyanın sülh məramlıları haqqında da bir neçə fikir söyləyib. Bax, istərdim bu barədə də televiziya tamaşaçılarına bir açıqlama verəsiz o fikirlərlə bağlı. Köçəryan müsahibəsində təbii ki, bu məsələyə də toxunub. O qeyd edib ki, bəli, Rus sülh məramlılarının əsas missiyası ondan ibarət olmalı idi ki, onlar regiona gəldikdən sonra Azərbaycanla və Ermənistan arasında məişət zəminində hər hansı bir qarşı durmanın olmamasını təmin etmək, eləcə də atəşkəsi qoruyub saxlamaq idi. Ancaq bu gün o özü qeyd edir ki, görünür ki, sülh məramlarının olması bölgədə Azərbaycandan çox Ermənistana xeyir gətirib ki, Ermənistan öz itilib, dağılmış, o demokratik quruluş dediklərini, o bir quruluşu, qurumu saxlamağa kömək eləyir. Çünki biz bilirik ki, Laçın dəhlizi, eləcə də Ermənistan sərhədlərinin qorunmasının bir hissəsi Rus ordusuna tapşırılıb və bu daha çox Ermənistana xeyir eləyir. Yəni, söhbəti ona gətirir ki, Kaçaryan onunla bildirmək istəyir ki, Rus sülh məramları bölgədə sülh məramlı kimi yox, Ermənistanı müdafiə edən bir birlik kimi çıxış eləyirlər. Və təbii ki, belə bir olan şəraitdə Ermənistan ordusunun olmamasında Rus ordusunun, Rus silahlı qüvvələrinin, Rus sülh məramlarının bunu etməsi təbiidir, məntiqlidir. Ermənistanın ordusunu bərpa etmək üçün müəyyən qədər vaxt lazımdır. Eyni zamanda onların maddi imkanları da yoxdur, maddi texniki imkanları da yoxdur. Əgər nəzərə alsaq ki, əvvəl onlar Moskvadan dəstək görürdülərsə, necə düşünürsünüz? Onlar bundan sonra da Moskvaya, Rusiyaya müraciət etsələr, bu dəfə də onlara dəstək olacaqlar, hədiyyələr onlara veriləcək, bax belə deyərdik. Biz burada belə bir məsələ var. Armen Sarkisyan öz müsahibəsində də bildirmişdi ki, bizim ordumuz tamamilə darmadağın olub. Əgər biz nəzərə alsaq ki, onların döyüşlərdə itirdiyi texnikanın miqdarı 4 milyardı keçir və bu pulu qaytarmaq lazımdır. İstər bu hədiyə olsun, nə olsun, axır ki, bu iqtisadi bunun tərəfləri var. Bu hədiyə də verilənin pulu qaytarmaq lazımdır. Bu yaxın illər ərzində bu mümkün olmayacaq. Əgər biz nəzərə alsaq ki, Rusiyada bu hədiyələri verməkdə davam etməyəcək, onda Ermənistan ordusunun yaradılması, yenidən qurulması bir qədər çətin olacaq. Kaçaryan da bunu öz müsahibəsində göstərib ki, yaxın 15 il ərzində biz öz ordumuzu dirçəldə bilməyəcəyik. Bu çox çətin olacaq. Çünki bilirsiniz ki, Qarabağ əldən gedəndən sonra ermənilərin bir sərə iqtisadi rıçaqları əllərindən getdi. Ən azı 90 min ton taxıl istehsalı onların əlləncə, bu da onların ərzaq təhlükəsizliyindən çox böyük bir zərərdir. Belə olan şəraitdə Ermənistan dövlət büdcəsində biz nəzərə alsaq, yəni yaxın bir müddət ərzində təbii ki, Rusiya bu hədiyələri etməsə, ordunun dirçəldilməsi bir qədər çətin olacaq. Verilişimizin əvvəlində mən sual verərkən bu məqama toxundu. Bir təkrar olaraq istərdim bu sualın belə deyək, bir hissəsini sizə təkrar olaraq söyləyim və istərdim bununla bağlı ətraflı cavab verəsiniz. Robert Köçəryan söyləyib ki, biz müttəfiqlərimizlə və dost ölkələrimizlə əlaqələrimiz pisləşib. O kimləri nəzərdə tuturdu? Təbii ki, bilirsiniz, Robert Köçəryan prezidentlik dövründən istifa, yəni hakimiyyətdən uzaqlaşdırılandan sonra o bir müddət Rusiyanın əlaqələri saxladı. Nikol Paşinyan hakimiyyətə gələndən sonra isə qərb yönümlü siyasəti yeritməyə başladı və bu zaman təbii ki, Rusiyanın olan münasibətlər kəskinləşməyə başladı. Sizə elə gəlmirmi ki, onlar ikili siyasət aparırlar? Yəni, lazım olanda Rusiya yönümlü danışırlar, ehtiyac olanda qərb istiqamətində danışırlar.
Yəni bu bunların xarakterlərinə uyğundur. Əslində bu erməni xislətinə uyğundur. Kaçaryan da ona işarə edir ki, artıq bu gün Ermənistan dövləti ümumiyyətlə ermənilər elə bir məfhuma çevriliblər ki, hər yoldan keçəndən kömək istəyir. Biz adətən deyir belə insanları görəndə yolumuzu dəyişib başqa istiqamətə gedirik. Bəli, doğrudan da bu gün biz baxırıq görürük ki, Ermənistan Rusiyadan, hansısa Avropa ölkələrindən, qərb dövlətlərindən yardım istəyirlər. Azərbaycana qarşı hansısa bir sanksiyaların, Azərbaycana qarşı hansısa bir hədələrin həyata keçirilməsini, Azərbaycan bu yoldan çəkildirilməsini və gündəmdə qalmaq üçün Qarabağ statusunun yenidən qaytarılmasını, sanki 62 hərbi əsrin müharibə dövründə olduğunu, müharibədən sonra da olmadığını bildirmək istəyirlər və ciddi cəhdlərlə buna çalışırlar. Təbii ki, bunlar qarşısında da Azərbaycan xarici siyasəti, Azərbaycan diplomatiyası lazımlı onların cavablarını verir. Onlara da uğursuzluğa uğrayırlar bundan da. Və onların itirdikləri, dostluğunu itirdikləri müttəfiq ölkələr hansılardır? Təbii ki, birinci növbədə bölgədə Türkiyə, Gürcüstan, İranla haradasa münasibətləri bir qədər stabil idi, ancaq döyüşlərin getdiyi ərəfəsində biz də gördük ki, İran rəsmi olaraq Azərbaycan tərəfi müdafiə elədi, mövqeyini müdafiə elədi, Azərbaycanla münasibətlər ortadaydı. Hətta həmin müharibə ərəfəsində Fransa kimi bir dövlət Ermənistanı dəstəklədiyi halda artıq bugün Fransa Azərbaycanla münasibətlərin qurulmasına, yenidən baxılmasını nəzərdən keçirir. Son günlər gördünüz ki, Fransadan gələn nümayəndə heyətləri Azərbaycanda oldu. Cənab prezident tərəfindən onlar da görüşdülər, müəyyən məsələlərin müzakirəsi həyata keçirdi. Hətta Fransanın La Gazette qəzetində dostluq yatağının işlənməsi Azərbaycanın yeni bir uğuru kimi qiymətləndirildi. Nəhayət Fransa kimi bir dövlət də sonda başa düşdü ki, nə qədər siyasi cəhətdən gücsüz olan bir Ermənistanı dəstəkləməkdən isə bölgədə iqtisadi və siyasi güc mərkəzinə çevrilmiş Azərbaycanla münasibətləri qurmaq və münasibətləri yaxşılaşdırmaq daha vacibdir. Nikol Paşinyan hakimiyyətdən getmək istəmir. Bu artıq açıq aşkar görünür. Özü də bu barədə söyləyir ki, mən hakimiyyətdən getmək istəmirəm. Robert Koçaryan isə hakimiyyətə qayıtmaq istəyir. Keçmiş və bugün. Necə düşünürsünüz? Onların bundan sonraki vəziyyətləri necə olacaq? Bu kolliziyalar getdikcə artacaq. Bu siyasi mübarizələr getdikcə artacaq. Çünki bilirsiniz, Robert Koçaryan son... Əslində bu Robert Koçaryan... Mən üzr istəyirəm. Ola bilərmi ki, gələcəkdə bu adların davamı da gəlsin? Ola bilər, təbii, bəli, bu gözlənilərində. Çünki Ermənistan müxalifətində və Ermənistan iqtidarında, ümumiyyətlə Ermənistan belə deyək, yerdə qalmış siyasi elitası demək olarsa, orada olan insanlardan Nikol Paşinyandan narazı olan insanlar olduqca çoxdur. Və gözlənilir ki, bəli, üzü yaza... Daşınız bütün partiyasından da bir nümayəndə... Bəli, hətta keçmiş Dövlət Təhlükəsizlik Xidmətinin rəisi də Paşinyandan çox narazıdır və o da qoşula bilər və o da siyasi aktivlik, müharibə dövründə də o siyasi aktivliklər göstərmişdir. Hətta həmin dövrdə Ermənistan siyasi mərkəzləri tərəfindən onun daha çox namizədliyi irəli sürüldü. Sonrakı dövrdə onun nəsə aktivliyi biraz azaldı. Ancaq ola bilər ki, bəli, qışdan sonrakı dövr ərzində onların da siyasi aktivliyi artsın, Ermənistanda gedən siyasi proseslərə qoşulsunlar və hakimiyyət uğrunda mübarizəni davam etdirsinlər. Robert Köçəryan öz xalqını savaşa çağırır. Bu nə dərəcədə düzgündür? Bilirsiniz... Və bu çağırış da o nəyi əldə edəcək? Əslində bu, ondan xəbər verir ki, Robert Koçaryan siyasi proseslərə çox ciddi hazırlaşır və öz tərəfdarlarını bu hadisələrə, siyasi proseslərə və seçkilərə səfərbər olmasını dəstəkləyir ki, mən bayaq da qeyd elədim, gördünüz ki, iki gün bundan qabaq Yerevan küçələrində böyük xalq kütlələri küçəyə çıxdı, öz etirazlarını bildirdilər, Respublika prokurorluğunu ələ almaq istədilər, binaya daxil olmaq istədilər, bu müəyyən mənada onlar nail ola bilmədilər. Ancaq bu protestlər və bu mitinglər davam edir. Bəli, Robert Koçaryan Ermənistan xalqı mübarizəyə, ancaq bu siyasi mübarizəyə davam edir. Təbii ki, əlinə silah götürüb Azərbaycana qarşı hər hansı bir fəal aktiv mübarizəyə başlamaq yox, siyasi mübarizəni nəzərdə tutur ki, xalq ayağa dursun öz hüquqlarını. Çünki o müsahibəsində qeyd edir ki, bu gün erməni xalqı çox acınacaqlı bir durumdadır. Sosial-psixoloji bir təlatümlər içərisindədir. Bu vəziyyətdən çıxmaq üçün də hakimiyyət mütləq qaydada dəyişməlidir. Əslində biz bir qədər keçmişə nəzər salsaq, Könül xanım görərik ki, müharibə dövründə də Robert Koçaryan belə bir geniş tərkibdə müsahibə vermişdi. Orada da o bir dəfə, bir daha baş verən proseslərdə Ermənistanın düşdüyü bu vəziyyətdə Ermənistanın hazırki hakimiyyəti və şəxsən də Nikol Paşinyanı dəfələrlə günahlandırmışdır. Koçaryan hakimiyyətə gələrsə nə dəyişiləcək? Köçəryan hakimiyyətə gələrsə nə dəyişiləcək? Mən birinci onu qeyd edeyim ki, Köçəryan hakimiyyətə gəlsə də gəlməsə də bu ermənidir. O erməni xislətinə, erməni ideologiyasına xidmət edən bir adamdır. Nəzərə alaq ki, o əvvəlki prezident olub, onun dövründə Azərbaycanla münasibətlər hansı səviyyədə olub.
münaqişənin həll olunması, sülh yolu ilə həll olunması, Azərbaycanın əzəli torpaqlarının qaytarılması istiqamətində nəyəsə biz nail ola bilmişdik ki, xeyr, Armen Sarkisyan müsahibəsini, eləcə də məşhur erməni bir diplomatı var, Jirail Lipardianın da müsahibəsini nəzərə alaq, onlar qeyd edirlər ki, son 30 il ərzində istəyir Kaçaryan olsun, Sarkisyan olsun, Paşinyan olsun, bunların həyata keçirdiyi diplomatiyanın, xarici siyasətinin əsas məqsədi ondan ibarət olub ki, Azərbaycanla ehtimal oluna biləcək müharibənin başlanmasına hər vəcdə yol verməmək lazımdır. Çünki onlar artıq çox gözəl bilirlər ki, Azərbaycan bu illər ərzində çox güclü bir dövlətə çevrilib. Regionda güc mərkəzinə çevrilib, regionda iqtisadi bir mərkəzə çevrilib. Bütün mega layihələr regionda Azərbaycanın iştirakı ilə həll olunur. Və belə bir dövlətlə müharibə sahəsində, əgər müharibə səhnəsində biz qarşılaşsaq, təbii ki, uduzacağıq. Və bu erməni diplomatiyasında son illər həyata keçirdiyi məqsəd bundan olub ki, bu müharibə başlamasın. Və nəticədə 2020-ci ildə bu müharibə başladı və onlar da uduzdular. Nəticəsi də Ermənistan üçün çox bir azan-azanlı bir vəziyyətə gətirdi ki, hələ də onun altından nə Ermənistan dövləti, nə Ermənistan cəmiyyəti çıxa bilmir. Çox sağ olun, Namid müəllim. Minnətdaram, bugünkü efirimizdə iştirak etdiniz. Bizi maraqlandıran sualları cavablandırdınız. Təşəkkür edirəm. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün DTV Aktualın qonağı siyasi şərhçi Amid müəllim Əliyev idi. Bir daha sizə öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Bizə ayrılan efir vaxtımız sona çatdı. Hörmətli televiziya tamaşaçıları, DTV Aktuala baxdınız. Sağ olun.